Şimdi bu saat özlerini öyler. Herdan olur hatta söz söyler. Toyda keçel beyi tutup döyürler. Toyda ziyafette neler baş verir. Bu saat hakikatte neler baş verir. Bu saat hakikatte neler baş verir. Bu saat hakikatte neler baş verir. Toyda ziyafette neler baş verir. Bu ne ahiri ne de evvel döyün. Bu ne ahiri ne de evvel döyün. Cümle her çok şükür ki deri döyün. Bu kurbağa ilan döyür, zel döyür. Gör bir tebabette neler baş verir. Gör bir tebabette neler baş verir. Toyda ziyafette neler baş verir. İndi hakikatte neler baş verir. İndi hakikatte neler baş verir. Adam hastalığın yaman keçirdir. Canı da çok zayıfdı, kalan keçirdi. Arva zorabında ilan keçirdi. Gömrüde xidmətdə neler baş verir. Gömrüde xidmətdə neler baş verir. Toyda ziyafətdə neler baş verir. Bu saat hüquqatda neler baş verir. Bu saat həqiqətdə neler baş verir. Toyda ziyafətdə neler baş verir. Peygamberik özümüzə biganəni. Var söz deyən ki danışır əfsanəni. Meyxanacıdır bəyən bir meyxanəni. Gör bizim sənətdə nələr baş verir. Gör bizim sənətdə nələr baş verir. Toyda ziyafətdə nələr baş verir. Fərdə bugün gəldin oldun dayağımız. Sən özgə deyilsən ki öz uşağımız. Hər həftə gəlib olasan qonağımız. Bilərsən əlbəttə nələr baş verir. Bilərsən əlbəttə nələr baş verir. Dövlət yol polisi də verib sorağı. Məclislərin böyük artıb marağı. Onların əlbəttə yox pul marağı. Yollarda sürətlər düşün aşağı. Yuxarı sürətdə nələr baş verir. Yuxarı sürətdə nələr baş verir. Fransada millət buna susurlar. Hər nə deyir yana qulaq asırlar. Makron hər nə deyir qulaq asırlar. Lazım oldu amma fitə basırlar. Gör hələ o dövlətdə nələr baş verir. Gör hələ o dövlətdə nələr baş verir. İndiki vəziyyətdə nələr baş verir. Toyda ziyafətdə nələr baş verir. Toyda ziyafətdə nələr baş verir.